Dövlət başçısının tapşırığına uyğun olaraq vətəndaşların rahat gediş-gəlişinin təmin olunması üçün paytaxtın Parlament prospektində aparılan təmir işləri artıq yekunlaşıb. Təmir işləri çərçivəsində sözgedən prospektə köhnə asfalt-beton örtüyünün frezlənməsi, yolun profilə salınması, yeni asfalt-beton örtüyünün döşənməsi işləri aparılıb. Bu işlərə paralel olaraq yeraltı kommunikasiya xətlərinin baxış qapaqlarının və yağış barmaqlıqlarının layihə hündürlüyünə qaldırılması işləri də icra olunub. İnşaat normu və qaydalarına uyğun tərtib olunmuş qrafiklə, sürətlə və keyfiyyətlə icra olunan təmir işlərinin son mərhələsində sözgedən ərazidə üfüqün nişanlanma xətlərinin çəkiliş işləri də aparılıb.